ABŞ'ın Florida ştatında təxminən bir il itkin düşən 16 yaşlı qız məşhur porno film saytında tapılaraq ailəsinə təhvil verilib. Bundan əlavə, qızla cinsi əlaqədə olan 30 yaşlı Christopher Johnson da saxlanılıb. Bir qazın haberler.com-a istinadən verdiyi xəbərə görə bu barədə Sun Sentinel qəzeti yazır. Məlumata əsasən polis gənc qızı saytda yüklənən video və fotoları vasitəsilə tapıb. Təhlükəsizlik qüvvələri Johnson'un avtomobilini izləyərək evinə gəldikdə burada 60'dan yaxın porno şəkillər aşkar ediblər. Johnson evindən abort klinikasından götürülən sənədlər tapılıb. Dindirmə zamanı qız Johnsonla bir neçə porno video çəkdiyini, sonradan isə aborta məcbur edildiyini danışıb. Christopher Johnson yetkinlik yaşına çatmayan qıza cinsi təcavüz etdiyinə görə həbs edilib. Brovard məhkəməsi yetkinlik yaşına çatmayan qızla cinsi əlaqədə olduğunu inkar edən Johnsona 75 min dollar cərimə təyin edib.